boyda şəraitim var. Mənim işlətdiyim telefona bax. Bir dənə şərait elə, mənə bir dənə telefon ver də, nə olar ki? Mən sənə demədim ki ya, Salitonun yeni təmirdən çıxmış, yeni dizaynda, yeni konseptdə olan Tbilisi prospektindəki filialındayım. Samsung Galaxy smartfonları. Barmaq izi ilə açırsan, necədir? Əla. 3 kamerası var. Qaranlıqda belə tam işıqlı çəkir. Heç fotoaparatdan fərqi yoxdur ki. Bax, bu seçilmiş bütün Galaxy modellərini ilkin ödənişsiz 12 aya qədər faizsiz ala bilərsən. Gəl, nava, bunlara bax, nava, bax, bax, bax. Ən yeni Samsung Galaxy A seriyalı smartfonlarını aha, ayda 21 manat ödəməklə ilkin ödənişsiz 12, 15 ya da 18 aylıq müddətdə ala bilərsən. Əla. Salitonun bütün mağazalarında seçilmiş Xiaomi smartfonlar ayda 15 manat ödəməklə super, satılır. Super. Bu qədər sərfəli şərtlə telefon olar? Yox, mənim başım xarab oldu. Mən nə bilim nə alacağım? Ən yaxşı bir sən nədir? Balaşqamı da götürürəm, gəlirəm bura. Telefonun birini alıb çıxıb gedirəm. Başa düşdür. Arvad sözü ilə oturub duran. Qoy mən də zəng edim Səbişəyə. Görün bu telefonlardan hansını götürüm.